Salam. 3-4 gün bundan qabaq hazırladığım bordodur. İş günü deyil. Neçə gündür hamı evdədir. Bu günlərdə bayramdır. Hamı evdədir. Necə qoymuşuq, elə də qalıb. Tərkibindəki səthi aktiv maddələrin hesabına heç bir problem yoxdur. Yəni bu çöküntü, bax görsünüz qarışdırmamışam. Çöküntü, sizə çöküntü gəlməsin. Bax yüngül qarışdırmaqla, baxın. Avtomatik istifadə edə biləcəyiniz bordodur. Yəni bunun bu şəkildə hazırlanan bu lignosulfonatla sizin yanınızda hazırladığım bordodur. Baxın. Heç bir çöküntüsü falanı yoxdur. Haçan istəsiz istifadə etmək mümkündür. Yəni yüngül qarışdırmaq tam olaraq çöküntüsüz, yenə də təkrar bordonu əldə etmiş olursunuz. Yəni biz sizə hazır şəkildə 10 litrlik və 20 litrlik qablaşdırmada suda həll olmuş mis-sulfat təklif edə bilərik. 1 litrdə 600 qram mis-sulfat həll olmuş şəkildə qablaşdıra bilərik. Təbii ki, özünüz də edə bilərsiniz. Amma kimisə çətinliyi varsa, əritməkdə çətinlik çəkirsə bağda, biz onu təmin edə bilərik. Yəni 10 litrdə fərz edək ki, elə bil 6 kiloqram mis-sulfatdır. 1 ton suya 6 kiloqram mis-sulfat atmaq istəyirsiniz, 10 litr bizdən hazır həll olmuş mis-sulfat ala bilərsiniz, lignosulfonat ala bilərsiniz. Eyni zamanda əhəng suyu da verə bilərik. Qarışdırıb bordo hazırlaya bilərsiniz istəsəniz. Mis-sulfatı 6 kiloqrama qədər dozada istifadə edəcəksinizsə əgər, əhəng suyuna ehtiyac heç yoxdur. 6-10 kiloqrama qədər istifadə edəcəksinizsə, təbii ki, tondan söhbət gedir. Sadəcə əhəng suyu yetərlidir. Ondan artıq istifadə edəcəksinizsə, artıq lignosulfonat və melasla qarışdırılmanız lazım olacaq. Kim istəsə çatdırılma edə bilərik. Mis-sulfatın litrini 7 manat, əhəng suyu 12-13 pH aralığında 2 manata litrini, lignosulfonat melas qarışığı isə 4 manata litrini verə bilərik. Sifariş vermək istəyən olsa əlaqə saxlaya bilər. Məsələn, gilas almaq üçün təxminən 2%li məsləhətdir. Bundan ötürü lazımdır sizə 33 litr mis-sulfat suyu, tərkibində 600 qram mis-sulfat olan sudan və 33 litr əhəng suyu və 6 litr də lignosulfonat melas qarışığı lazımdır. Bu da edir cəmi 231 manat eləyir 33 litr mis-sulfat, 66 manat eləyir əhəng suyu, 24 manat da eləyir lignosulfonat, cəmi eləyir 321 manat hektara. Çatdırılma ancaq 50 hektardan yuxarı sifarişlər üçün mümkündür. Qalan hallarda çatdırılma sizin boynunuzdadır. 50 hektara 100% biz ödəyirik. 49 hektar tutaq ki, sifariş verirsinizsə 98%-ni biz ödəyirik, 2%-ni siz ödəyirsiniz. Yol pulu məsələsi bu şəkildə ödənilə bilər. Yəni kimsə 40%, deyək ki, 20 hektar üçün sifariş vermək istəyirsə 40%-ni biz ödəyəcəyik, 60%-ni özü ödəyəcəyik. Yəni yol pulu 200 manatdır. Minimum qiymətlərlə təklif edirik deyə, ona görə yol pulunu bu şəkildə ancaq 50 hektarı ödəmək, 50 hektarı biz boynumuza götürə bilirik. Hazırda bordolarla siz heç bir halda hansısa xəstəliyi təmizləyə bilməzsiniz. Bağı daha çox risk atırsınız. 3%li bordo adı ilə 30 kiloqram bordo vurursunuz, amma əslində bu riyazi olaraq mümkün deyil. Çünki 30 kiloqram mis-sulfat 15 kiloqram daş əhəng edir, yəni 3%li bordo. Bu da təxminən 45 kiloqram material deməkdir. Kisədə daş olmadığına görə təxminən sönmüş əhəngdir. Yəni daş olmadığına görə o demək ki, sönmüş əhəngdir. Sönmüş əhəngdirsə 30 kiloqrama görə 33-34 kiloqram sönmüş əhəng lazımdır. Və bu da eləyir təxminən 1 ton suya 60-65 kiloqram quru nəsə tökülməlidir ki, 3%li bordo əldə eləyəsiniz. Yəni bu da kör-gördür. İndi yəni demək istədiyim hazır bordo heç bir halda sizi heç bir yerə çıxartmır. İndi isə 1%li vaxtıdır əsas. Fevralda 3%li bordo, 2%li bordo verilməlidir. Yəni bizim təklif etdiyimiz şəkildə istifadə edəcəksinizsə 2%li elə fərz eləyin ki,
bağın 80-90% problemlərin həll edə biləcək potensialda bordodur. Biz eyni zamanda göndərdiyimiz hər 50 hektardan ötürü bir dənə də belə pH ölçmək üçün kağız da göndərəcəyik. Lakmus kağızları rahat bir şəkildə bağınızda hazırlayandan sonra istifadə edə bilərsiniz və s. Belə.